Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam gözəl insanlar. Hər dəfə fərqli eləməyə çalışıram. Çox yaxşı söz bilmirəm. Çox vaxt hər dəfə də gözəl insanlar, gözəl uşaqlar, gözəl. Sən bu gözəl... Ya da yaxşı insanlar var. Nəsə də yaxşı sözləri çox bilmirəm. Çox vaxt söyürəm. Ona görə də üzr istəyirəm az slavarını zapasım olduğuna görə yaxşı sözlərə. Burada belə söz lüğəti deyən mənim slavarınıza. Burada belə slavarını zapasım. В общем, Тригин да сэвтом канал на хош чармасыз. Hey, işte süt. Bu gördüğünüz mavi saçlı kadın Trigenta Septem'di. Bu gördüğünüz kök gagaş xiyar mən magam. Boynuna, magam. Boynuna aldınsa xiyar olduğunu da ne deyim sana. Hava gel, fikir ver. Yok. Xiyar mənim ha deyirəm. Gagaş yok, gagaş prosto kökdür. Mən kök xiyarım. Burad, burada tamam. Bunu eləmək bilmiyorum. Lazımdır. Burada 3 tanesini koymaq lazımdır ki, onlar fırlatsınlar. Ay. Aha, o şey elədin özün. Aha. Aha, ayrı bura koy. Aha. Yo, bu deyil. Tak, bir dəqiqə. Bir dənə də lazımdır. Aa, tap. Oh, TR. Oh, təyyarələr uçur. Ya, mən bəxtinə deyirəm. O evlərin üstündə şey eləmək olur, Spider-Man kimi sallanmaq olur. Sənə fikir ver, təyyarə süsürürəm. Mən neyinəmişəm? Mən nəyə baxıram, kameram var, fikir ver. Nəm valla. O yenə sevdiyim. Bir dakika, təyyarənin üstünə çıxa bilərdim bayaq. Gözlə, yoxlayacağım. Aa, işlədi. Təyyarə sürürəm. Hə də mən də bayaq Septim təyyarə sürürəm. Mən də bayaq sürdüm də. Oo. Mənim oyuncum xiyardır gördüyünüz kimi. Misir yozdur. Bayaq eyni şeyi mən də edirdim. Bax, indi qoy mən də birinə çıxım. Çıxmadı səs. Nədir? Ha, tapdım. Ay, üzünə nəhlət sənin təyyarə. Təyyarə niyə söyürsən? Oğraş çünki. Aa, tapdım bir dənə də yeri var. Tapdım axırıncını. Hara gətirəm? Ay kişi, hara gətirəm axırıncını? Gətir də, harasa gətir. Mərkəzə gətir, taparıq yerini. Mərkəzdə mi olsun? Hop. Ehe. Aaaa. Ax yar, shift'i bas. Basıram da heç nə olmur. Hə, çıxdı. Oh. Gəl bura görüm. Gəlməni gəldim. Yox. Bunu qoymağa arasa başqa yer olmalıdır. Bura, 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 bura. Yox, yox, bura deyil. Diyan, deyəsən bildim. Bunları dəqiq düz yerinə qoymuşuq. Məncə bunları düz yerinə qoymaq lazımdır. Düz yerinə qoymuşuq da görsən oğlan mən qız öpüşür. Yox, yox. Bax. Ha, bu düz, düz, düz. Hə, düzdür. Bunu qoymaq lazımdır harasa. Aa, bunun içini açmaq lazımdır, bax. Ay, manqut. Bunun içindədir, bax, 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 manqut sənsən. Düz qoymuşdum, yerinə qoy. Oğlan qız dəqiq öpüşür. Gəl bura, əhə. Azərbaycan deyə ora sənə. Bura, şey, bunu açmaq lazımdır. Axı uzaqdadırlar, nətər öpüşürlər, mənə çox maraqlı. Gəl, baxasın, mexanizm işə düşəcək, şey eləyəcək. Həy, o şey, pavrot eləyəcək. Mənə maraqlıdır, bunu necə açmaq lazımdır? Məncə... Mən neyin yerəm, mamıq? Aa, bu tənə belə, babura, gəl bura, gəl bura, tapdım. Ha. Babuna, babuna. Brat, görüm, sən qabağı bağladı. Gəl bura, gəl bura, gəl bura. Görüm, sən qabağı bağladı. Mindik də bayaq, gördük qapı bağlıdır. Yox, dayan, nəyisə qaçırdırıq burada, nəyisə. Burada nəsə olmalıdır qapını açmaq üçün. Hər, öyle bir şey deyil.
Bak, burada belə bir şey var. Prosto ancaq baxa bilirəm də, yəni bununla başqa heç nə. Bax bu. Görürsən bunu? Baxa bilirəm nəyisə, amma that's all. Hə, filə baxmaq üçündür. Baxdıq da nə olacaq ki? Qoy bir dənə qoyum belə. Bunu qoyan kimi fit salır. Aa, Diyan, adamların yerini deyəsən, 3-2 səhv qoymuşuq. Aa, bildim. Burada. Yox, düşmədim. Səhv adamların yeri. Görürsən, hə? Kiyən öpüşdürürdüm az qala. Bax, indi qızı gətirib qoymalıyıq, hə? Hə. Bax, ki, qoyduq. Hə, elektriklənmə oldu. Apa, ah, elektrik aldı zad bunlar. Düz deyir, batıyorsan mən qulaq asımsa, deyirəm, səhv qoyduq yerlərini, mən qulaq asımsa. Elə bildim, səndə E düyməsi çıxmır orada da, ona görə. Tamam. Davay, E-ni vur. Növbə ilə. Yo, yo, tez basmalısan, deyir. Dinozavr da o. Dinozavr nə gəzir burada? Oo, gözəldir buralar. Oğlan düzəldi bir buraları göyə də. Aha, Minecraft-da gəldik, çıxdıq. Bəlin, zordur. Yatan dinozavr. Ay, yenə kassinlərdə səs yox. Nəysə, deyir, mən burada dinozavr qoymamışam axı. Dəyəş, kef elə. Yola çıxmalıyıq. Mək ağır nəfəs alır. Bəlkə o bizə kömək eləyə bilər. O nə də la? Ayda, mən oyundan çıxıb girmədim. Bir dəqiqə save oldu, hə? Ay, gözdə də. Qırmızını götür. Axı ya, bu mənim, sən qobrini götürəsən. Dəqiq. Başqası yoxdur onsda. Dedi axı, this one is mine. Aa, bir dəqiqə. Yox, ey burad, sənsən. Aha, onu bura gətirməliyik. Ha, bildim. Gözlə qoy, mənə çıxım. Tərpənmə. Tərpənmə. Gəl. Duyan, ey, bu nə belə? Get. Sənə üçün yol açdım. Ay, ki, get də, ha? Görürsən, aşağı var. Ha, gördüm. Hə, vəsə, onun da idarəsi sənlikdir. Oh! Oh! Qəşək. Götür onu. Qırmalısın, yoxsa? Olmur axı götürmək. Götür onu, götür sümükdən. Götür onu. Davay, gel. Mən keçməliyəm, sonra onu yerinə qoyasın. Ay, gözdə, əzmə məni. Əzmə! Get. Uğraş, gəl basına. Qızın səsindən çox danışmamalıydım. Götür orada sümük olanı. Yox, onu yox. Gözlə, indi iş eləyəcəm. Ancaq bunu götürə bilirəm. Götür. Bunu götürürüm, ay. Aha, gəl. Gəl də. Lompa get, sən üçün gətirdim. Söda ikincisini də gətir. Bıraq. Ay, sal, gətir. O ikincisi yuxarı gedirdim, düz bilmişəm. Gəl bıraq, mən sənə aparmalıyam. Mal. Qaytar. Sən dinozavrun sıfatına baxıram, ona görə güldüm. Tut onu, ağzından tut. Ay, indi. Bax, görürsən, mən bilirəm, qaqam düz deyirdi. Gəl.
Qələt edirsən, gəl. Fırra. Qaldır, qəşək. Ayda, bayaqçı kimi eləməliyik. Tut görüm. Sal aşağı. İndi ağzından bıraxma. Biləm, biləm, biləm. Başa düşmüşəm, qurban olum sənə. Olma, sən can, mən ölüm olma. Gəl. Qəşək. Gəl, aşağı düşürürəm sənə. Ağzından bıraxma. Gözlə, gözlə. Gözlə, yox, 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 yox. Niyə fırladıq ki, fırlamamalıyıq, ha? Qayıt. İkincisindən ötürü fırlamalıyıq. Ay, sağ. İndi eləyirik. Yox! Gözlə. Sal məni birinci aşağı. Yox. Bir dəqiqə. Gözlə. İndi sən aşağı salırıq. İndi bunu tuturam. Axı. İndi gəl. Bəndə yuxarı qalxasın, yaxşı sol. Gözlə. Vur bir də. Bax, birinci sən yuxarı qaldırın. Tut indi, tut indi. Ay ki. İndi getdik. Afişim. Düzgün ardıcılıq lazım idi burası. Aa, yaşa, dəvə. Bu dinozavr dünyasının içində bəhməzə, gəl. Yaxşı ki, hamısı qırıldılar. Gəlm, sənə da bax, bayaq ki, bayaq. Yaxşı qırıldılar əsli. Oy, nə var də? Dinozavrını qırıblar, amıq. Hiss elədim, piyada gedirəm. Kodi, sən uğraşsın. Bilmirdim, buraxan da eləyir, bilmirdim. Davay. Burası burdan sonrası nədir? Gözlə. Bilmirəm. Valla bilmirəm. Aşağıda, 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 kin yana. Davay. Öpürəm. Qəşək. Necədir, necə bir hissdir mənə? Niyə öldüm mən? Divardakı tikanlara görə. Çürt-çürt qalır da! Dəymə, də olaraq, mal. Oy, bunu xiyar adam da. Xiyar sənsən, dinozavrın başında oturub. Çətin də oradan tullanmaq, göründüyü kimi asan deyil. Ay, sən tüpoy sən, çətin deyil. Axır ki. Döz də biraz. Yox, dözmürəm. Ən yuxarıdakına ged, ən yuxarı, ay, sot. Davay. Maladis, axır ki, ağıllandı, buçuk düşdü. Sonra mən sən bura gətirəm. Hop, başdan... Bundan ötürü? Bayaqdan vurardın da dinozavrdan başını. Mən də şok deyəm. Bağışlayın, Mr. Dinozavr. Heç nə şəxsi deyil. Ay da, dostum. Səncə Mentos ye. Nanəli sax qız. Mentol deyirəm, mən Mentos deyirəm. Nə fəini poxdu, nə istəyir. Kodi, mən niyə tüstü iləyirəm? Mən niyə tüstü iləyirəm? Çünki mən sigaret çəymişəm. True həyat. Yaxsı, niyə qavaq qalov görürəm? Cum, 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 cum. Qəşək. Əsıl aləvi oyundur. Skeletlər. Hoppa. Buna bax. Məy, o birisini. Hə. Nə üçümüz? Özümü deyir, hamster kimi hiss edirəm. O birə tərəfdən bax, deyir, heç olmasa. Nə? Başa düşmədim. Mən də oxamadım heç, O tərəfdəki kimi. Nədə o? O nədə var? Sadəcə tupoy oyuncaqdır, başaq. Tupoy oyuncaqlar. Eyni vaxt eləməliyik. Yox. Ay da demə ki... Tamam, pirat oyunu.
Pirat oyunu brat. Sea of Thieves. Kaşar. Ohoho. Yazıklar. Ohoho. Hala burada yerdekine bak. Nəpsəl yürü ya. Sür, sür. Sağa dön, sağa. Getdik. Gözlə görüm, sola, sola. Onu əvvəlcə eləməli idik də yəni. Biraz sola döndər. Beyga, mən sağam. Sən sağsan, nə ayrım, mən də sağam. Dönmək başqa cürdür burada. Mən döndərirəm. Ya yox. İkimiz də gülləliyirsən sən də. Ha. Deməli ikimiz də eləyirik də bax. Aha bax, mən tərpənmirəm indi. Sən tərpət. Tərpət. Sənsiz gəl qavağa sür tərpət. Nədir gəmini partladılar? Allah düz keç, düz keç. Tərpət, tərpət, tərpət də, tərpət də. Tərpət deyəndə döndərirdim. Onları keçsək olar, onsuz da bizə heç nə eləməyəcəklər. Aha. Sür. Sür, sür, sür. Aha. Boss fight. Nə boss fight, gəmi. Sea of Thieves. Oy, bilim. Vay, vur. Sən də vur da xiyar, təkəm. Hara vurub? R2-ni bas, mən də R2-di. Yox, bilirəm niyə vurum da, prosto boş havaya. Boş deyil axı, bunlar boş idi, indi boş deyil. Mən nəzərdə tutanda 10 saniyə bundan əvvəl nəzərdə tuturam, sən də bozduq. Deməli, döyüşməliyik. Vso, indi qayıt qarxıya, açıldı. Qəşək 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 kollaborasiya. Doktor Hakimi eləyir, parodiya eləyir. Yəni sizlərə. Gözlə biraz, gözlə biraz, gözlə biraz. Vaxt deyil, indi at. Ohoho. O, ay Allah, pinqvinlərə bax. Pinqvinlər. Güllələ, güllələ, güllələ. Gəlmə, gəlmə. Ən sevdiyim heyvanlardır. Gözlə bilmək istəyirəm nə olur onlara vuranda. Vurma. Gördün raket kimi uçdu. Uğraş. Ən sevdiyim heyvanlar. Bir də vur, bir də vur. Gördün raket kimi uçdu. Yox, qoymayacam vurasan. Uğraş. Ben ol da collaboration. Ayrılıram sənə, pinqvinlər deyirsən. Hayda suya bax sən. Sea of Thieves-dən yaxşıdır burada su. Ciddiyəm. Bölün. Ola, ola, getmə. Şeydən qorxursan, sola götür biraz. Götür sola da, sola götür. Ay, götürürəm. Öl də. Qəşək. Açılacaq, açılmayacaq. Ha, açılır. Hoppa. Bırax bizi. Niyə belə tupoy oktopus aldın? Oktopus nədə Azərbaycanca? Nə məlis? Mr. Octopus, qulaq asmayın. Asminoq, nə bilim? Siz çox qəşəksiniz, müştəşəmsiniz. Qozuna da deyilin. Çox gözəlsiniz və... Oo, sport məşqə gedirsiniz. Nə olur bizi buraxın? Görürsən danışıq şeyi... danışıq yer, gələcək bizi indi. Danışıq qalır. Bax, indi boss fight. Gəl döndər də, sifətini vurmalıyım. Prosto belə döşəyib, vso. Ay gədə, ay gədə. Döşə, inan ki, o bizə ikinci zərbəni vurana qədər biz öldürəcəyik onu. Yox, Gördün. Onu demirəm, başqa şey deyirdim, nəyisə. Nə deyir? Döndərməmişdin, nəyisə. Haradayıq? Baba, sola. Ona bax, oğraşa bax. What the fuck? Arxaya get, arxaya get, arxaya get. Arxaya, arxaya sıx sən də. Arxaya niyə sıxım ki? Niyə gedin? Uzaqlaşaq da bu örlərlərdən.
Uzaqlaşmağın mənası yoxdur, çünki partlatmalıyıq. Dava, indi döşə bunu. Yanımızda partlasa, kanımızı apara bilərdi. Ona görə deyirəm. Nə oldu hə? What the... Döndür. Biraz qabağa get, biraz qabağa get, biraz qabağa get. Arxaya, arxaya, arxaya. Çalışıram. Bördəki qumbaralı yana bax. Çalışıda vurmaq lazımdır. Axır ki. Oo. Çox epik döyüş gedir. Amma öləcəyik. Amma öləcəyik. Qabağa gəl, qabağa gəl, qabağa gəl. Ölməcəyik, ölməcəyik. Uddu, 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 uddu. Udmadıq. Az qalıb, az qalıb, az qalıb. Tak, dön, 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 dön. Birinci əllər, əllər. Əminsən? Ay, chain suda sürdün. Yox, yox, düzdür, düzdür, düzdür. Ümid edirəm, canımız getmir bunun. Mən narahat deyiləm, brad. Sən narahat olun. Vur, vur, vur. Pisi öldürdük. Çətin boss deyil dərsində. Hə, idarə biraz adamı şeydi, ləzzətlə. Yox, elə olmalıdır, yəni gəmin idarəsi olmalıdır. Gəminin qabağı. Ən çətin boss bu gündəki hansıdır? Arılar yəqin ki. Arılar, arılar. Yox, o birisi 3 pattern olan hansıydı? Karapka, 3 pattern olan hansıydı? Yox. Bundan əvvəl dalaşdığımız bu gün. Lazer. Hə, ən çox lazer. Hə, o epik idi. Lazer. Əslində o da çətin deyildi, asan idi. Burası biz bilmədik. Ən çətin o da qaçmaq idi. Ən çətin arı idi. Konkret arı tərrətdi. Karapka yox. Karapka sif də qorxulu gəldi. Qorxulu nədir? Çətin gəldi. Ən çətin arıdır. Karapka heç çətin deyildi. Ümumiyyətlə, çətin boss yoxdur ki burada. Burada da fundur daha çox. Düzdür, amma yenə deyim. Çətinlik burada eminoşdur. Oyunda lazımlı olan qədər çətinlikdir ki, oyuncusu maraqla tutsun. Yəni, Dark Souls şey eləməyi istəmirlər burada. Çətinlik eləmək fikirləri yox idi. Hə. So? Aa, filin yanına göstərir. Qəsir. Aa, bu nədir? Qəsdən qəsirdir. Yəni, ora çıxmalıyıq. Yox, şəhər ikdə çıxmaq lazım. Aa, deyir, rozun şəhərdir o. Şəhərlə qalxıbdır ki. Haa. Niyə almasan, bax onu. Başqa yol olmalıdır ora getməyə. Buydu. Hey! Səlam! Davay da, tərcüm elə də, klon, klon tərcüm. Elə də. Özün elə. Deyir ancaq qəsir. Yox, yox, yox. Biz ancaq filmlə görüşmək istəyirik. Hansı filmlə? Sən... Blin. Elə də yadda çıxarsa. Qızı da eləmədin, onu da eləmədin. V общем, Rose şeyə, filə korona podarka edib. Korona nədir? Tat. Tatdım. Bağışlayın, kim öldürmək? Amıq. Uca batdı tərcümə. Deyir, bütün qonaqlar özlərini sübut eləməlidirlər ki, kraliçanın audiensiyasına layiqdirlər. Şarı partladındı. Partlada bilsəz, qəsrə yol. Nəysə, bu deyir ki, həmən o fil olub kraliça, çünki Rose ona tac veribdir. Tac verib deyə, siz layiq olmalısınız birinci iş eləməyə, kraliçanın yanına getməyə. Aa, mallıq elədik. Bıraq. Tamam. Niyə sinema kamera keçir? Gözdə də. Sən elədin. Sən elədin. Sən elədin. Və buna görə boşanırıq. Aparda. Vur. Burada nə idi bəs? Hə, düzdür, bıraxdıq. Sonra buradakı düymə. Bu nə dala? Bir dənə top gəldi. Həmən topdur. Və batırdıq topu. Hə. Yox, batırmadıq, buradadır. Bildim, get bas, get bas. Mən basıram səni. Get bas. Mən də elə bildim top bir dənədir. Kereş bu boyda yolu bir dənə top daşıyırsan.
Daha gecdir. Ayda. Bu bilmədim şey, tok oxşar bir şeydi bu. Hə. Amma daha asan. Vso, gəldim. Gör, orada işin yoxdur ki. Yox. Hop, hop. Aha. Ah, mən yıxıldım. Ah, oh, mən atırlar. Sən atırlar. Sən atmalısın. Zor. Gözdə gəlirəm, Burad. Belə şeyi əldən buraxaram heç. Ay, yox, özüm atırdım. Yəsən. Mən atdım səni. Ah, mən sən atdım indi. Qəşəy. Əslində topları atmalıyıq da, bilirsən. Gözlə. Bunun üçün nə? Bunun üçün nə istəyirəm? Ayda, biraz yuxarı. Temanı tutmadım. Aa, sən pritsellərmirsən? Yuxarı elə, yuxarı elə. Vur, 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 vur. Ayda, bağlandısın bunu. Biraz da yuxarı eləməliyəm. Bir də istəyirəm. Digi. Nəqardın, çox aşağı. Ay, yox. Aşağıydı, gözləməlisən biraz, mal. Vur. Qəşəyə, va. Loh. Ək, gözləm. Yox, istəyirəm. Vur. Bülün. Bir də. İstəyirəm. Aşağı elədin. Sən elədin. Buna da çatmadım. Qoyma, gözləmirsin axı. Mənim komandamı gözlə. Vur. Getdin, uçdun. Davay, partlat. Məzələn sən? Qəşək. Yes. Axırıncını sənlə. Ora atıram, sonda dönərsən. Yo, düz gedirsən, düz nişan al. Bax bura, böyürdən. Böyrə. Böyrə, ayso. Oradan da sağa dönərsən. Daha taz danış. Davay. Satmadı, biraz sündür lazımdır. Özünü qaldırırsan hündürə. Davay. Ay! Şar aşağı yuxarı gedir, ona görə. Ay da. Hündür söhbəti deyil. Vur. Davay. Qəşək. Nə tutduq? Aa, qılı kişilər topları vurdular. Ay da, setting çox tez. Setting çox tez dəyişir, buna bax. Nə göstərir? Lokasiyalar daha doğrusu. Yenəm hər nə. Ay, binə. Binədən nə istəyirsən, xiyar? Vur getdik. Hı-hı. Ayda. Sən də lazımsan. İqri ki bastım axı. Davay, getdik. Aa, mən sağa sola eləyirəm, sən qabağa gəlsən. Rəşdim. Davay, get. Düşmədim. Bunu da başa düşmədim. Bu nə dalı? Səndə nə yazır göstərilməyi? Məndə sağ sol göstərir. Məndə də. Aa, desant tutdum. Davay. Desant tutdum. Ayda. Az qalıb. Davay, mən az qalıb. Davay! Nə an qırırsan? Davay, get. Burad, mən tutmuşam temanı, sən tut. Mən eləyirəm, görmüsən, mən də ortada tutam. Nə? Vso da, sənlikdir, aşırt. Ha, o bir tane. Axı, ne yıxıldı gördük mən onu tutmadım. Səhv tərəfə aşırtdın ona görə. Ona görə niyə ölürük ki? Burad, səhv tərəfə aşırtdın. Oyunu məntiqi. Səhv tərəfə aşırtdın öldü. Ala, watch eləyirəm. Tez ol.
Brat, tez ol deməklə deyil, aşırt yana. Yana! Ay, korktum, olaya bildim, yine yıxıldı. Vertolo tuşlu arası, gördün. Ne bak? Baxmaq istəyirəm, pattern nədir? Aa, mən götürməliyəm aşağıdakində. Hə, qabaqdakını. Mən indi tutmalıyam səni, yox? Tut, görüm. Ay, o sırada sən öbür tərəfdə olmalısın. Bu elə işləyir də. Aa! Aha, topu tutmalıyam məndə. Niyə tutulmuram? Brat, ha, bak, mouse click yazdı, be sən də bax. Yo yo, bak bura getməliyəm. Görsən, öbür tərəfdən götürməliyəm onu. Bak indi. Aa, bu məndə indi yazdı. Eyni vaxtda görüşməliyik. Batolla, indi. Aa, nəcəb. Gözlə. Gözlə. Bir, gözlə. Razgon 2. Üçüncü də atıram. At. Yox, atma. İndi at. Yavaşladın sən. Bilirəm. Tutuzdurmağa çalışıram vaxt şeyi. İndi at. Gözdə atmıram. Çox sürətli eləyirsən. Yavaşda damıq. Yavaş. Sinxronizasiya elə. Ay, sinxronizasiya sən biraz daha əvvəl atmalısan. Kimə çatmam ona kimi. Üzünə dəhlət. Vaxtını atmır deyir Allah. Sürətdən, sürətdən. Görürsən? So. Mən səhv elədim. R2 basmalıydım. Əlimə götürdüm. Türkün məsəli. Nəysə. Təzdən qayıt. Bir qədər topu atmaq lazım idi. Mən malam. Hə. Tut da, tut at burdan. Nətər burdan? Gəl burdan tut, mən durduğum yerdən. Təzdən at da. Olmur axı. Yox, razqonla eləmək lazım idi onu. Elə də, razqonla nə problem? Ver topu mənə. Ala, tut, elə. Təzyiqə dözmədim, özümü attım. Gəl necə atasın, mənə çox maraqlıdır. R2 bas, R2 deyirəm. Oradan nətər hoppandın? Olur. Mənə xora hoppamağa çalışıda alınmadı hoppamaq məndə. Loxsan da ona görə. Məndə cidden alınmadı. Deyəcək məndə kontrolerdə ona görə. Nə mal, alınmadı. Vəsö, ora mən qoydum axı bəyək. Sonra? Götür getdik görək. Götür, tullana bilirsən. Tak. Hop! Hop! Ayda! Yox, sən Kodi əlinə bəhməz. Amma partiyan şarar zor temadı. Davay. İkincisini də sən götür. Buyur. Hop. Zor iş gördünüz. Mənim salamlarımı kraliçəyə ötürün. Ötürəcəyik salamlarını da, sağ ollarını da. Getdik. Daha çox sağ olun mu? Salam, sağ ol, nə fərqi var? Ümid edirəm filə qarşı dalaşacaq.